Öləndən sonra deyir ki, ilahi, məsələn, məni niyə kör gətirdin məhşərə? Quranda ayə var da, bəziləri şikayət edirlər ki, məni kör məhşur elədin. Allaha şikayət edir ki, axı, mənim dünyada gözüm var idi, görürdüm. Mən burada niyə görmürəm? Allah deyir, mən gözümü almamışam ki, gözüm var. Amma burada körsən ona görə ki, gözünü burada görə bilməyin üçün istifadə eləməmsən. Çünki sən gözünü peyğəmbər deyən kimi işlətmədin. Peyğəmbər deyəndə məsələn baxma, deyirdim bu məhrum eləmək istəyir mən. Əslində peyğəmbər deyəndə ki, baxma, ona görə deyirdi ki, burdan sonra gedəcəyin aləmdə baxa biləsən deyə. Deyirdi burada baxma. Sən o baxmanı məhrumiyyət kimi başa düşürdün ki, bu niyə mənə məhrum eləyir? İndi ki onu saymadın sözünü. Dedin ki, bu məhrum eləyir. Mən azadam. Mən istədiyim yerə baxaram. İndi ki istədiyin yerə baxdın, indi lazım olan yerə də baxa bilmirsən. Sənə deyiləndə baxma, məqsəd səni məhrum eləmək deyildi. Məqsəd bu idi ki, bununla bu yerə baxsan, burdan sonraki mərhələdə bu göz işləməyəcək. Bu göz də baxa bilməyəcək.